sosioloq nə deyir? Dostlar, deyir ki, bu gün bu günlərdə Baboş ləqəbi ilə tanınan Babaş Cabbarovla Sabbarov bahalı ev hədiyyə olunmasına dair xəbərlər yayıldı. Bu ciddi şəkildə müzakirə olundu. Hətta sosial şəbəkədə istifadəçilər buna səs şəkildə irad bildirdilər. Sonradan Baboş özü xəbəri xəbərin yalan olmasını yayaraq təkzib eladı. Bütövlükdə götürdükdə belə adamlara marağın olması Lüks həyat yaşamaları inkar olunmaz faktordur. Maraqlıdır ki, bu cür adamlar qısa zamanda fenomenə çevrilirlər. Onların TikTok, YouTube və digər platformalarda açdıqları canlı yayımlara minlərlə insan qoşulur və bunların bəziləri üçüncü şəxs nümayəndəsi olduğu da bəllidir. Yəni təsəvvür eləyin ki, bir baboş da canlı yayım açır, Vüqar Tofiqoğlu da canlı yayım açır. Vüqar Tofiqoğlunun canlı, yayımı canlı yayımına 60 nəfər, 70 nəfər, 80 nəfər, 100 nəfərdan baxır. Baboşun açdığı canlı yayımə 1000, 1500, 3000, 5000 adam baxır. Təsəvvür elə. Belə adamların fenomenə çevrilməsinə səbəb nədir? Elçin Bayramlı, sosiyoloq. Deyincə bir çox ölkədə cinsi azlıqların təbliğatı qadağan edilir. İndi biz İslamlardan danışırıq səhərdən burda. Bir İslam ölkəsində əhalisinin az qala 99-u müsəlman olan bir ölkədə baboşda, coboşda, momoşda hamısı ayaq açıblar və cəmiyyətə ağsaqqallıq, anqıçəklik iddiasına düşüblər. Avator nə bilim cəmiyyətin aparıcısına çevriliblər. Əslində bu bizim cəmiyyətimizin Hərsi vəziyyətdə olmasının göstəricisidir ki, cəmiyyət baboşu dalınca gedir. Vüqarın dalınca getmir. Ənvarın dalınca getmir. Bir hacı ağsaqqal çıxıb burda, ağsaqqal sözü deyəndə hacı həşəs baxdı, qulaq asmadı. Amma bir baboşu çıxarsan bura, alam qaçır da bir-birinə. Əslində baxsan Bir daha deyirəm ki, bu ölkəmizdə əxlaqi dəyərlərə belə deyək, dəyər verməyənlərin çoxalması deməkdir. Artıq Azərbaycan insanı əxlaqi dəyərlərlə getməkdəmir. Dəyərsizliklə getməkdir. Deyək qardaş, nə dəyərzbazlıqdır. Sosioloq bu cür insanların artmasının səbəblərini açıqlayır. Bu Elçin Bayramlı'nın sosioloqdur, araşdırmacıdır. Əslində bu sos verir, hökumətə sos verir. Millətə, xalqa sos verir ki, ay dişi, ay millət. Ayın. 1-ci biologiya terrordur, deyir. Yəni müasir və hormonal balans dəyişən qidalar, fikirlərin dostlar. Müasir və hormonal balansı dəyişən qidalar bir sıra dərmanlar və s. Bunlar bioloji formanı dəyişdirə bilər. İkincisi isə mənəvi psixoloji deqradasiyadır. Bu da müasirlik adı altında həyat tərzini göstərmək bunu bütün dünyada təbliğ etməkdir. Bunun üçün trilyonlar sərf olunur. Belələrin həyat tərzini nümayiş etdirə cətləri həvəsləndirməyə çalışırlar. Bəli. Azərbaycan gənci baxır ki, küçlikdən danışa-danışıb küçədə qalır. Yanındakı da bir maavi. Maavi lidən danışa-danışa qoxub gedib dağın başına. Əslində biz bir şeyi araşdırırıq. Həyat tərzi ilə insanın mənliyini, kişiliyini, əxlaqını gətirib eyni səviyyəyə qoyuruq. Həyat tərzin bura qaydiyatı yoxdur. Amma bu bizim övladlarımızı apardığımız yanlış təbliğatın nəticəsidir ki, biz övladlarımıza başa salmırıq ki, oğlum, çöl. O deyə az o çöl olsa desə, ki, azdan kişi çıxar, bəli, aradan kişi çıxar. Bir kişi, iki acdığına görə onun bunun qarşısında boynəyər özünü satar, mənliyini satar, ondan nə çıxacaqdı? Önündən də baboş uşaqçıdır da, baboş göz qabağında hamı bilir ki, bu baboşdur. Buninin üçün trilyonlarla pul sərf olunur. Onların arxalarında imkanlı, vəzifəli şəxslər olur. Həruz şərait yaradırlar. Onlara biznesdə şərait, kəçə biznesdə imkan yaradıb Televiziyalarda təbliğ edirlər. Günəldən televiziyalarda şey, İctimai televiziyada televiziyaların rolu ilə bağlı bir neçə eksperti danışdırdılar. Və onda Turan İbrahimova baxdım, qulaq asdım, çox da bəyəndim onun fikirlərini. Amma Turan İbrahimova da uzun illər televiziya işçisi olmasına rəğmən dedi ki, qardaş, bu millət artıq ciddi proqramları qəbul eləmir. Niye inasın televize sahibi? Televizyası var, bunu saklamalıdır. Bunun işçisi var, ışığı var, gazı var, suyu var, nem ne var, ne var, ne var. Saklama için bakır görür ki, ...bu cemaate mesela hoş kademe, elcizde, zavurlara ihtiyacı var. O da mecburdur bunu edeyiz. Saklasın öz televizyası. Ama ben tamam başka şey değilim. Ben televizyamı saklayayım diye... Xogımın əxlaqın pozulması ham belə bir şey yoxdur. Bunu biz qəbul edə məlum edə bilməliyik. Əslində o televiziyanın rəhbərinin günahı yoxdur. Günah Azərbaycan tamaşaçısındadır. Dövlüqü pozulmuş Azərbaycan tamaşaçısı. Təcini Azərbaycan tamaşaçısı. Mən o günü şeyə nə qoydum? Aygünlə Rəyanın lüt şəklini. Xeylə baxış oldu. Çünki Azərbaycan tamaşaçısı ona baxır. Bu gün onu Ağyunu royanı, nə bilim onun bunu artıq millətin önündə gedənləri üçün bizə təqdim elivə, bizə yeridiblər onu. Ağyunu qafalı görəndə am deyə bu nə geyim, nə bu geyinibdi? Niyə bu lütel? Tüşünə? Özümüz də bilmədən yavaş-yavaş pozla-pozla gedirik. İçinə mən də alaxı. Hamımız. Nə qədər çox o cür şeylərə baxarıqsa, bir o qədər O <laughs> çox üzr istəyirəm. İfadəmə görə bir iki dost olur. Gəlirlər biri ilə görüşəndə bu biri Naxçıvanlı olur. Naxçıvanlı ilə görüşəndə deyirlər: "Salam ha, qurumsoq. Necəsən?" O da deyir: "Yaxşıyam, sağ ol. Çəfin yaxşı olsun." Gedəndə bu dostu Naxçıvanlıya deyir ki: "Ha, ağır sözdü qurumsoq." Heç də o da dillənmədi. Bu Nasuani dostuna diyor ki ben sana bazı şey başa salacağım. Deyen adı diyor ki ha bir gün çağıra, gur gur. Sonra denen bir hafta sonra denen kurum. gurum. Bu da denen adı Kurum kurum sağladı. Üçüncü haftasında denen gurum sağ gel buraya de gelirim. Yani yavaş yavaş bizim kulağımıza bu şeyler yerediler. Yerittikçe ne baş verir otada biz özümüz de bilmeden bunları yeminə çevirilirik. Hani ölkədə bir günlər baxacağıq ki, qardaş, çıxıları barmoqla göstərirlər ta. Françiz çıxı kimin qalıb? Françiz arvaq kimin, qanun kimin qalıb? Necə əvvəllər əxlaqsızları tək-tək barmaqla göstərirdilər, hər kəsdə məsələn bir dənə, iki dənə deyirdilər, Françiz əxlaqsızdır. İndi kətlərdə artıq başqa şey deyirlər. Deyir, Françiz əxlaqlıdır. Çünki niyə barmaqla sayılır ta? Telefon, internet, YouTube, TikTok və aşağı yaşaş. Yaşaşın bu şeylərindən əlaqəsi yoxdur. Əxlaqla bağlılığı yoxdur. Əgər elə olsaydı, bu və vətən mübarisindən sonra Azərbaycanda bir dənə də sağlam adamat qalmazdı, nə sağlam uşaq qalmazdı. Hamısı əxlaqsız olardı. Bura dönərdi Kaligula vaxtına. Həm bir-birinə yataqda, həm bir-birinə durardı. Deməli, yaşarışın əqliyə heydaxlı yoxdur. Mənəviyyata daxlı var. Elçin bayramını bir çox ölkələrdə həm dövlət, həm ictimaiyyət tərəfindən cinsi azlıq nümayəndələrinə qarşı ciddi müqavimət göstərildiyini bildirir. Amerika'da artıq məsələ qaldırılıbdı. Onların təbliğatına qadağa qoyulubdu. Ümiyyətlə onların çöldə gəzməsinə, artıq asiq hərəkət eləməsinə imkan verilmir. Çünki niyə? Amerikan xalqı gördü ki bu adamlar Amerikanı türmə apararlar. Amma Azərbaycan cəmiyyəti bu günlər düşüb bayram nurlularla, baboşların dalınca adını çüşü göyüb dodağına pomada, gözünə sürmə, nə bilim, nənə, yeryəndə də belə yerilsin, danışanda da belə-belə danışsın. Bu cəmiyyət ona baxır. Təəssüf ki, bizdə zərrə qədər də belə bir şey yoxdur. Əksinə, onlara yüksək səviyyədə şərəf yaradılır. Məsələn, mənəvi dəyərlərlə bağlı nəsə yazsaq, yüzlərlə, minlərlə adam bizi sosial şəbəkələrdə təhqir etməyə, gözdən salmağa və şarətməyə başlayırlar. Onların müəyyən vəzifəli tanınmış şəxslərlə bərabər beynəlxalq təşkilatlardan da dəstəkləri var. Artıq anormallıqların normallaşdırılması cəmiyyətdə otuzdurulur. Tədricən hiss olunmadan təsir ki bizdə bu barədə sərt mexanizm mövcud deyil. Baxmürədir ki biz Şərq ölkəsi, Türxoxadig özümüzə müsəl özümüzü müsəlman hesab edirik, amma ölkəmizdə belə bir şeyin olması bizə yaraşmır yavrıcılıqdır. Hə, bizim parlament nə edir? Bizim parlament qanun qəbul edir ki, məsələn, Müdafiə Nazirliyinin hərbiçilərin, məsələn, hərbiçilərin şəxsi şeydən, şəxsi həyatı ilə bağlı məlumat verərsə, bu dövlət sirridir sayılır və 3 ildən 6 ilə qədər iş düşür. Və ya o da 6 ildən 8 ilə qədər, 5 ildən 8 ilə qədər iş düşür. Bizim parlament isə bu cür qanun qəbul edir. Və ya o da qiymətlərin, faizlərin, nəbunun zərmələrin artırılması ilə bağlı qərar qəbul edir. Bunlara trilyonlarla vəsait ayrılır. Layihələr verilir. Filmlər, seriallar çəkilir. Təşkilatlar və hərəkətlər yaradılır. Bir sözlə böyük bir miqyasda iş gedir. Bu baxımdan da dövlətlərin özünü qoruma mexanizmi olmalıdır. Çünki bu milli cənafondun məhv edilməsinə, millətin pozğun kütləyə çevrilməsinə gətirə biləcək bir təhlükədir. Cinsi azlıq nümayəndələrinin artmasında Cəmiyyətimizi qınayır Elçin bəy. Biz sanki çox bivet, laqeyt bir cəmiyyətiyik. Toxub buna heç reaksiya vermək istəmir. Məsələn, mən bu tip insanlarla bağlı sərt ifşa edici materiallar paylaşanda mənə 5 nəfər belə dəstək vermir. Amma onları izləmək üçün yüzlərlə, minlərlə dəstəkçiləri gəlib məni təqdir edir. Hətta şikayət edərək bir neçə dəfə səhifəmi, kanalımı bağlatdırıblar. Müasirlik Avropalaşaq inkişaf adı altında bütün dəyərlərimiz çürütülür. Ailə dəyərlərimizi, böyük-kiçik dəyərlərimizi məhv etdilər. Uşaqları da zombi kimi böyüdürük. Təəssüf ki, nə dövlət, nə də cəmiyyət olaraq bunlara, bunlarla mübarizə aparmaq gücündə deyilik. Acınacaqlı vəziyyətdəyik. Sosioloqun fikrincə bunun sonu yaxşı nəticə verməyəcək. Biz cəmiyyət olaraq hələ də təhlükənin fərqində deyilik prosesin hara getdiyini, nəyə gətirib çıxardacağını anlamırıq. Bizim uşaqlarımız hansı fiziyoloji, biologiya orqanizmlərlə böyüyür, hansı hormonla o qidalar onların orqanizmini dəyişdirə bilmirik. Biz hələ yuxudayıq. Aylanda çox gec olacaq. Əgər indiki dördə tədbir görməsək, bunlar çoxluğa çevriləcək. Ondan sonra ümumiylə bunun qarşısını almaq mümkün olmayacaq və sizin, mənim kimi insanlar azlıqda qalacaq. Artıq bəli, onlar bizə azlıq deyəcək. Deyəcək ki, bu günləri biz onlara azlıq edirik. Sabah onlar bizə azlıq deyəcəklər. Azlıq isə çoxluğa tabedir. Bu geridiklər biz qaydaları da, şərtləri də on bizə onlara qoyacaq. Onsuz da dəyərlərimizin çoxunu itirmişik. Yaxın zamanda qalanların da sonunu çıxacaq, sona çıxacaqlar deyə bizim sosioloqumuz Elçin və deyir Füzulli Salmanov, Zakirbəy, Papa, Çingiz Əli oğlu, təbliğə Sevda Əhəmmova, Safar Əhmədov. İscəndər bəy, kimlərdir ki, adını çəkməmişəm. MB üzüllü saçıların hər kəsini mən salamlayıram, dostlar. Hər kəsi salamlayıram. Söhbətin bağlantısı kəsildi. Bağlantınızı təkrarlamağa çalışırsınız. Lütfən başlan. Bu nədir belə Elnur? "Ha!" Uh.